Tanrı bir bağ məlahətdə elə gül bitirib. Bu gülün ətri bütün cənnətə ziynət gətirib. Bu gülü Həzrəti Peyğəmbər əliylə yetirib. Hansı gül bağı təravətdə bu nisbətdə olar? Bu Məhəmməd gülüdür. Heç belə bir gülləs olar? Əbədiyyət günəşindən bu gül öz nurunu alıb. Bu gülün ətri elə ətrin özün dərdə salıb. Lövh-i məfhuzda bunun hikməti olsun ki, qalıb. Hər kimin ki, bu gülə zərrə qədər xidməti var, kökü cənnətdədir. Bilsin ki, onun cənnəti var. Bu gülün ətri bütün aləmi məstanə edib. Ona məftun olan aşiqləri divanə edib. Bu nə güldür, zamana ismini əfsanə edib. Onu Allah yaradıb, onun Allah yaradıb bağı behişdən əslin. Əhl-i dünya cəzavanla tapa bilməz misin? O vilayət bağının daima tər qönçəsidir. Dəhrə ətrin saçan 11 gül onun bəhrəsidir. Sonda bir meyvə də vardır, o gülün meyvəsidir. Bu gül ətrin saçar aləmlərə ta həşrə qədər. Xoş ola halına hər kim ona düz versə dəyər. Bu gülün bir adı Qurandadır, Kovsərdir bu gül. Yenə bir ayə gəlib şəninə, ətərdir bu gül. Nə ona bənzər olan var, nə də bənzərdir bu gül. Bu elə güldür, ona möminələr xadimədir. Bu gülün bir adı məhşurdur, bu gül Fatimədir. Qəflətən incə gözəl gül bağına gəldi xəzan. Bu xəzan bülbül-i zarın elədi bağrını qan. Aldı Taha bağının dövrəsin əqrəb və ilan. Vəhşi bu yırtıcılar pisliyi tərk etmədilər. Gülü bir vəxt edərib, bülbülə rəhmətmədilər. Əhd-i peymanı o gün bir daha sındırdı bunlar. Qəlbi xainləri bir həmlədə qandırdı bunlar. Dəri tahanı o gün məklə yandırdı bunlar. Qapının hansı ki müştaqi olub Cəbrail, iznisiz keçmədi oradan içəri Əzrail. Bu alov şölələnib yaxdı gülü tahanı. Qırılan vaxtı qapı sıxdı gülü tahanı. Sonda bu dərd-ü bəla yıxdı gülü tahanı. Qoydu həsrət bu fəna mülkünü cənnət gülünə. Bir ömür çəkdi o bülbül elə həsrət gülünə. Belə dünyada görən kimdir səfadan danışan? Belə dünyada görən kimdir səfadan danışan? Bir vəfalardır bugün əhdə vəfadan danışan. Nə qədər qəlbi məriz etdi şəfadan danışan? Sən də amil, bu gülün xadimi ol dünyada, ki onun ətrin alarsan o zaman üqbalda. Ki onun ətrin alarsan o zaman üqbalda. Əhsən, əhsən.